Allahu Ekber, Allahu Ekber. Ez-Zahir. O, her bir şeyden üste olandı ve ondan üste hiçbir şey yoktu. O, her bir şeyi öz idaresi altına almış ve her bir şeyi ehate etmişti. El-Bâtin. İstediği şeye ondan yakın birisi olabilmez. O, bütün sirleri ve gizlinleri müşahide edendi. Es-Semî'. O, eşitmesiyle her bir sirri ve gizlin danışıkları, her bir açık aşkar deyilen ve eylan olunan şeyleri ehate edendi. Hatta dəqiqliyindən ve böyük olmasından asılı olmayarak, bütün sesleri eşiden ve dua edenin duasını eşidip cevap verendi. El-Besir. Gizli ve aşkar, ince veya büyük olmasından asılı olmayarak, o görmesiyle qeyb ve müşahide olunan alemde her bir şeyi ehate edendi. El-Afu. O günahları silen ve onların üzerinden keçendi. Bağışlayandı. O, günah sahibini cezaya layık olduğu halda cezalandırmır. El-Gafur. O, günah edenin günahını gizleden, başkalarının yanında günahını açarak rüsvay etmeyen ve günaha göre derhal cezalandırmayandı. El-Gaffar. Pak ve uca olan Allah'ın günah eden ve bağışlanma dileyen kuluna məğfirətinin çoxluğuna delalet eden bir addı. Es-Sittir. O, kulunun günahını örten ve buna göre halk arasında rüsvay etmeyendi. Kulun özünün ve başkalarının günah ve eyblərini gizletmesini sevir. El-Halim. Aqibətlə yaxalamağına qadir olmasına baxmayaraq, o, qulun aqibətini tələsdirməyən, əksinə, qul istiğfar dilədikdə onu əff edən və bağışlayandı. Əl-Lətif. Pak və uca olan Allahın işləri dəqiqlikləri ilə bilməsinə dəlalət edən bir addır. Ona heç bir məsələ gizli qalmır. O, qullarına güman etməyəcəkləri bir yerdən xeyri və mənfəəti onlara gizli qalacaq tərzdə olsa belə çatdırandı. Həmçinin, qulları onu bu dünyada görmür və onlara gizli qalır. Onu ancaq nəyim cənnətlərində və qiyamət günü görəcəklər. Əl-Cəmil. O, öz zatında, ad və sifətlərində və feillərində mütləq şəkildə gözəl olandı. Yaratdıqlarında olan bütün gözəlliklər pak və uca olan Allah tərəfindən və onun lütfündəndir. Əl-Əli, Əl-Ələ. O, şəni, sultanı, qəhri və zatı uca olandı. Şənində ucalıq, qəhrində ucalıq və zatında ucalıq ona məxsusdur. Hər bir şey onun qəhrinin və səltənətinin altındadır. Ondan yuxarıda heç bir şey yoxdur. Əl-Vitr. O, tək, vahid olan və heç bir şəriki olmayandı. Əl-Vahid. Əl-Əhəd. Bütün sonsuz kamilliklərində tək olandı. Onun burada heç bir şəriki yoxdur və onun bənzəri yoxdur. Bu da ona tək olaraq şərik qoşmadan ibadətdə tövhidi, təkləşdirməyi vacib edir. Əs-Samed. O, uca məqam sahibidir və bunda kamildir. Bütün yaratdıqları ehtiyaclarına görə ona yönəlmişdi və onlar Allaha olan əzəmətli fəqirliklərinə görə ehtiyaclarında ona üz tutmuşdular. Çünki yedirdən odur. Yedirilməyə ehtiyacı yoxdur. Əs-Seyyid. Yaratdıqları üzərində mütləq ağalıq, hüdudsuz hökmranlıq
ona məxsusdur və yaratdıqlarının sultanı Rəbbidir. Onlar onun yaratdıqları və qullarındandır. Əl-Qahir, Əl-Qahhar. Qullarını qarşısında zəlil edən, yaratdıqlarının ona qul olmasını tələb edən və nail olandır. O, qullarının üzərində olandır. O, elə bir qalibdir ki, boyunlar onun qarşısında əyilmiş, üzlər onun qarşısında yazıq görkəm almışdı. Əl-Qahhar, Əl-Qahir adının mənaca daha şiddətli formasıdır.